Ölkənin şimal bölgəsi ağ örpəyə bürünüb. Dünəndən başlayaraq Qubaya qar yağıb, dağlıq ərazilərdə temperatur aşağı düşüb. Şimal bölgəsində ötən gündən hava şəraiti kəskin dəyişib. Dağlıq ərazilərə qar yağıb. Qubanın Qırız, Xınalıq, Aydınkənd, Buduq, Qusarın, Laza və Xızının Altağac yaşayış məntəqələri ağ örpəyə bürünüb. Ən çox yağıntı Quba rayonunun Qırız və Xınalıq kəndlərində müşahidə olunur. Bu ərazilərdə qarın hündürlüyü 14 sm təşkil edir. Yağan yağıntı temperaturu da aşağı salıb. Ən aşağı temperatur mənfi 8 dərəcə olmaqla Xınalıq kəndində müşahidə edilib. Eşidik, Qubanın yuxarı kəndlərinə qar yağıb. Biz də gəldik, həm burada maralı şəkillər çəkək, həm qarı görək. Gələndə yolla bağlı hər hansısa bir problemlə rastlaşmadıq. Yağan qar yollarda hər hansı bir çətinlik yaratmasa da, bununla belə axşama doğru havanın şaxtalı olacağı səbəbindən sürücülərə Quba-Xınalıq yolundan zəruriyyət olmadığı təqdirdə istifadə etməmək tövsiyə olunur. Hər halda ərazidə şaxtalı hava müşahidə olunur. Gecə saatlarında temperaturun daha da aşağı enmesi nəticəsində yolun buz bağlanması kaçınılmazdır. Buna görə də həmin bu yoldan istifadə edən sürücüyə tövsiyəm odur ki, zərurət olmadığı da gecə saatlarında bu yoldan istifadə olunması məsləhət görülmür. Qeyd edək ki, hazırda Ucqar dağ kəndlərində qar yağması davam edir. Emin Vaqifoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər Quba.